Euler-Venn diaqramında A və B çoxhəddilərin vuruqları verilib. Diaqrama əsasən MAC-ni tapın. İndi bax burada biz bunu elə vuruqlarına ayırmalıyıq ki, bu 3 olduğuna görə dərəcəsi, demək 3 dənə vuruğa ayıra biləcəyik. İkisi burada verilib. Üçüncünü də özümüz tapırıq. Bu üçüncü ortaqdır. Həm B çoxhəddisinin vuruğudur, həm də A çoxhəddisinin vuruğudur. İndi biz onu axtarırıq. Görək o neçədir? İndi orada veriləni yazıram. X kubu plus 3x kvadratı minus 4x minus 12. Elə olduğu kimi bir dənə vuruqlarına ayır, qruplaşdırıb vuruqlarına ayıraq. Amma bunu x kvadratını mötərizə xaricinə çıxartdım, qaldı x plus 3. Buradan da mənfi 4'ü çıxartdıq, yenə qaldı x plus 3. Hər ikisindən x plus 3'ü çıxardırıq mötərizə xaricinə. Qalır x kvadratı minus 4. Bunu da vuruqlarına ayıraq. 2'nin kvadratı kimi düşünsək. X plus 3, burada qalır x plus 2 və x minus 2. İndi görürsən bu x plus 2 ilə x minus 2 burada var. Olmayan üçüncü hardadır? Ortaqdır, kəsişməsindədir. Bax budur. Demək ki, bu ortada olan x plus 3'dür. Demək c-nin yerində nə durur? 3. C 3'ə bərabər. Bunu tapdıq. İndi gələk bura. X kvadratı plus mx plus 3 bərabərdir. Vuruqlarından biri x plus 3'dür. Digərini bilmirik. Tutaq ki, hansısa bir P çoxhədlisidir. Belə olanda nə edirik? Belə olanda bu vuruqlarından biri verilibsə çoxhəddinin, onu sıfıra bərabər eləyirik. X bərabər olur mənfi 3. Demək ki, bax bu x-in mənfi 3 qiymətini gətirib bu çoxhəddidə yerinə yazsaq, ifadə yenə sıfıra bərabər olacaq. Məqsədimiz m-i tapmaqdır. Bu şəkildə m-i tapırıq. Mənfi 3'ü yazaq yerinə 9 çıxılsın. M vurulsun 3, da mənfidə birbaşa işarəni dəyişdim. Plus 3 bərabərdir 0 olur. 12 çıxılsın 3m bərabərdir 0. 3m bərabərdir 12'yə, m bərabərdir 4'ə. M'i də tapdıq. İndi yerinə yazıram burada. X kvadratı plus 4x plus 3. Yenə çarpaz vuruqlarına ayırma. X, bunu da elə 3, 1 ayırsaq bəs eləyir. Çarpaz vuranda 4x'i verir bizə. Olacaq x plus 3 ilə x plus 1. İndi x plus 3 onsuz da ortadaydı. Ortaq idi. Demək buradakı nədir? X plus 1 də buradadır. O zaman A nəyə bərabərdir? 1'ə. C nəyə bərabər oldu? 3'ə. M'i də tapdıq. M neçə idi? M də 4'dür. Bizdən bu üçünün cəmini istəyir. Yəni 1 plus 3 plus 4 edəcək 8. Başa düşdük?